Hə, bax bu mənim iş yerimdir. Baba, bu mənim iş yerimdir, balaca. Baba bu podyezdə, baba bu Tarqovda. Balaca mənim iş yerimdir, podyezin içində. Podyezin içində mənim iş yerimdir. Bax, bir daha. Bax, gedirik mənim iş yerimə. Yəni, mənim şəraitimi görəsiniz ki, balaca bir yerdə 4 kvadrat yarım yerdə işləyirəm. Bax, baxın. Mənim yerimə baxın, şəraitimə baxın ki, mən necə şəraitdə, mənim kimi olsa, gəlib görün necə şəraitdə işləyir. Mənim kimi olsa, görün necə şəraitdə işləyirəm. Baxın, bax, bu mənim iş otağımdır. Bax, iş otağımdır mənim. Mənim iş otağımdır. Görürsünüz ki, bu daha. Bu mənim balaca bir iş otağımdır. Dedim ki, tanış olasınız mənim yerimlə. Balaca bir yerim var, baxın. Bax, bax.